Abduniyaz qısımlarımı haqımızdılı yolu çıqan ikən. Atalmış Aqorus əskərleri taki Maralveşi tumşuq küçü qoğlap kəygəlikini. Minan 15M Kamal tumşuqda Aqoruslağı əsir düşüb qəlib, şu yədi ula tərbidin çepib daşlanğalıqını keyin qəşqədi uxduq. Mən daim Kamalını görsəm, xuddi Allah bu dünyaya uruş üçünlə əvətkəndək. Şap burutları özügə acayip yaraşqan Kamalının, aşı burutları başqa birə yüzdü boz qandaq boladı, dəb oylab. Uni ətrafımdaki başqa kişilərinin çırayığa köçürüb təsəvvür qıb baqatdım. Lekin onun şahadət şərbitini içkənlikini anlığandın keyin, onun ən axırqı qeytimdə qandaq can üzgənlikini təsəvvür qılğım gəlmidi. Bu hərgizmi onun ölümü geçin işdinəməz. Bəlki onun şehitliki yetkən ruhini maddi dünyağı təvə boğan bədini bilən birləşdirib təsəvvür qılışını xalım qallıqım dinidi. Həqiqətən mu onun qaza qılğınını anlığan dinkiyin, onun daimli köz aldımda turduğan obrazı məhumlişib, bir dillı çəksizlik qayılınıb getkən idi. Bir görünüşdə onu hər qandaq təsəvvür qılsam boludıqan dək. Yəni bir görünüşdə onu hər qandaq qalıda təsəvvür qılışının imkaniyeti yox dək duyuladdı. Yəni Möydin Təncan, Abduniyaz onu muavin sıcan qılıb alğan idi. Aşı çağda kəlbin ətrapı etib düşürülgən Sovet ayrıplandın əsirgi düşükən uçqıçılarını məxbi qoyub berivətkini yetmək, yenə özünün Şan hükümetliyə sadaqtını böldürüb məktub yollağan ikən. Məktub Abduniyazın qoluğu düşüb qapdı. Şunun bilən Möydinli ölüm qı buyurubdu. Qaşqayı gəlgəndin ki, yen, Tungalla şu tərtibsizliki də qaldı. Tungallamı, bizdən çoğlamı Sovet qoşullarının davamlı hücum qılışı ya ki, qılmaslıq haqqıda bir pərəzgi gələmi gəşkə, Qaşqayda idari işlərini rədkisəl işqıraqdı bulmay, vəziyyət kütüb oldurdu. Şuna, hökumətsizlik hər yədə öz iznalarını körüstüb duraddı. Tungalla bilən Uyğurla arzıda mı sürgülüşlə bolub duraddı. Qaşqardın çıxıvatqanda Abduniyaz qısımları sancı həddin köp idi. Şuna Tungalla yol qoyuş meydanı da duraddı. Şimalğı yürüş canlılarının həmmisi də bizninkilə aldı da. Tungalla aqıd bulub, köpürək talabət göygünümüz yetmək, canıb qıqarab çəkiniş başlanğan haman, Oruslarının tanka, ayrıplanlardan qoqub getkən əskərlə həmmidin ümit üzüb canlı ilib qeçişi başlanan idi. Şuna, hər yurtdan qeytilğalla şu yurt təvəsi geçi bildi gelib, ğımmidi yoxulub getidiğən işləb olub durğan idi. Amma Tungalla və Xitaylanın yurdi bu yerlədi bu mağaşqa ula üçün qoşundun ayrılış texmi xətərlik idi. Şuna ula asasi güçünü saxlab qalıqlıq idi. Bu vəziyyətdən paydalanıb qeçib getiş kimi orundu. Amma Tungalla Xitayla ərkin boğunu bilən, Tungan qoşunu içindəki Uyğur əskər Hammalla ərkin əməs idi. Mən hoşurunu uçuruşub qazıkən dəb şünçilik tamah qıldım ki, bilməy mən, onun məni qutulduruşqa küçü yetəm dikin. Mafu Yuan bir bölük Tungan Xitay əskərlərini elib, Aqsodalı təkli makanını kesib Xotən götüb getkən idi. Kim bilidu, hoşur bəlkim şu bölükdü bolsa Xotən gibirib oldum ikin. Rehimli görsəm o məyliydi. O arqılıq özümüzdən başlıqlarıqa əhvalım niyət güssəm, bəlkim məni elib kitəm dikin. Bu arada bizdən bazağı çıxışımızı ruxsət qılsa, pəqət ya Nasra Xunğa, ya mağa ruxsət qıladdı. Qaytib gəmsən, dostun ölüdü o deydi. Mən bazağı berib nimi qılımən, qolumda bir deyim bu misa. Pəqət birə tonuş biliş uçurab qalam ikin deyən tamam bilən iki qətim ruxsət sorab çıxdı. Nasra Xunun qoqub, rəngi öçüb ki, tıvatqalıqını bilib durdum. Qoxma, mən ondaq vapasızladın əməz. Ölsəm öləy ki, seni bolağı qoyduğan işini qınmay mən. Dedim onu xatırcam qılıb. O sırtqı çıxıdığan bosumu mən qəstən çıxışıb qoyaddım. Nasır, minan cənim senin qolunda cümü, kəmmək qanma. Mən şundaq adamma va, deydi o təb oğandək qılıb. Mən sırtqı çıxıb kəsəm, her palımdın getkən halda quruq qol qaytıb gələddim. Amma Nasır Axun çıxsa, hər qeytimli yaydığan bir nəslən ağac gələddi. Onun məndən yoşurvatqan pulu balıqının qumalınıb qalmasıqım üçün mikin izahət bəyəndək qılıb. Bir tonuşum uçurab qaldı, ya ki bir tuqunum uçurab qaldı, deydi. Adətim ki görə kim ikənlikini heç sormaydım. Bir qeytimda mən mi onu doğrab? Rehim uçurab qaldı, amma onun mu pulu yoxkən, quruq gəp balışqandım başqa heç iş bomidi, dəb qoydum. Abduniyaz tapşırıqan işin toğırlıq onunla demigənsən? Dəb sordu Nasır nemişki dur çünüksiz və münasibəsiz könül bülüş bilən. Nemigi bundaq sorab qaldan? Dedim həyran bulub və bir dillı könülüm gibi bir iş gelib. Onunla dedim, dəb onun çırayını gözətdim. Şunda onun çırayı da əks etkən xatircəmlik məni təxim həyran qaldı.
Sovet Qızıl Armiyasının 4-cü diviziyasiga təvə 2 polik əskərinin tögürmədi. Tögürmət Atuşnan şimali da tağ arasındakı qırğız yazısı. Tərəfdən 20 tankinin himayəsində kirgəndiki, komandanı İshaq bəy ekanlığı haqqında mişmişlər tarqaldı. Birlərinin deyişçə, hazır ula atışqı gəp bopdumiş. Bu gəplərinin toğırlıqı nəhayət tezlə məlum boldu. Mən ikinci qətim ruxsat sorab çıxqınımda xoşnam Qunaxunu görüb qaldım. Əslində, mən onun mağa alaqıdır uçurlan dəb berişini tamak qılıb, onu zorlab toxtu duağan idim. Bu misa, o gözləri ala çəkmən qoqublu duraddı. Ketişik aldıra vatqan ikən. Amma qeyrişqandək o mağa oğlum abi təqqədə eşnimi demidi. Çünki bala Havaxan hammamdan öyüdə, yaqı vaqdı boğaşqa köymügən dur. Dəb özəmgi təsəlli etdim. Toğrudun toğru soray dedim o, tilim bamidi. Yaman xəbər bolsa, bəlkə mini parakendi bolmuşsun dəv atamdikin dəb kuman qıldım. Şünçi qayrat qıpmu, axırdı gelimgi bir nəs turuplu vağandik. Heç uşuruq erişəmədim. O pəqət atışqı 4-cülərinin kəgəllikin dəlildidir. Şununqıq alaqıdar iki vəqəni sözləb bədi. Biri, Qırğız əskərlər içi də nəzər isimlik birisi. Şoruqdu ki, Xəkibaylanın Qırğızistanda ticari müamil qılıdığan bir ailənin balısı ikən. Nəzər koçuda Xəkibayını tunub qıbdu. Şunun bilən, soqışdı ölüb kitişidin qoqub durğan bu bala Xəkibayını pana atatıb kitişini oylığan oxşaydı. Əskərlər kətkicə bu yədi yöşürünüb duruş, andın Xəkibayını tepişini itib olsa gerək, bir keçisi keçib qədəmcaydiki bir qapaq deyirəkdən poruğu mökünü apdı. Xeyrişqandək bicarını şu keçisli tepi vilib boğuzlab taşlabdı. Ətigəndə qədəmcaydikilə qarsa teyrəkna yendiki bir çoğun etiz qoş heydigəndək bulub getgənmiş. Əslidə bu nəzər çalı boğuzlab taşlanğan boğaşqa can çıxmaqnaq təsikidin keçi boyu etiz yumulab terəcə put tepib axırı səhəgi yıqın ölüb qapdikən. Xəqi bayla yerlikidi qoyubdu. Yəni bir bölük əskər Molla Qadır bayının öyüqü çüşübdikən. Ulanın hoylısı da küzlük kesib tizivətkən bir əmin qoğun bakən. Bu əskərlə Adəmdək bir din piçib yemək hər birisi uttuk əgənlə qılıç bilən çəpib, tetib əqib, yarımısı başqısını çəpib. İki gündülə rəsvasını çıxırıb heç nəmisini qoymabdı. Bir qırğız əskər Nisaxan ağacının çoğun sandıqını qomurub içib, qızın yatlı qılıç üçün təyyalıqan barlıq mallarını elvağan ikən. Əslidə, bu qızıl əskərlər baylağı öç, bir nimi desila baylanı öldürdü dəb anlab, şüncü vəyrançılıqqa sükut qılışqan ikən. Hətta adlarını bililik qoyub verib, qonaqlarını çeyləb rəsva qılsımı gəb qılamıqan ikən. Əmma bir sandıqlatı putuqı gəgəndə xotun kişilikini qılıb, heç cidab duramay başlıqı qıdəb demiş. Başlıqı özbek ikən, özbeklərinin mu bəzi toy adətləri bizgə oxşab getidigən boğaşqa, bu komandir anının könlünü düşünüb, əskərlərini qata qılıb, tasmısını soğurub elib. Rəxtlərini el vağının dərhal bəmisən, cazalay mən! Dəb qoqdub, həm rəxtini elib beribdu. Bu vəqəni 70-ci illərinin otdurulurda texi hayat boğan Nisaxan ana sözləb bəyən idi. Abdurdun. Tötüncilər atışdı bir qanç gün səpər haduqun çıxağan dinkiyin Qəşqayga qarab atılınıbdu. Əslidə, Qəşqədə çət əl konsulxanları, çət əl misyonerləri, çət əllik sodigələ boğallıq üçün 4-cülər Qəşqəyi toğırdın toğır hücum qımay, nimindudur kütuvatqandak idi. Bəlkim, bu arada bir sülhi kənaş boğan buluşu mu mümkün? Çünki Sovet əskərləri bizlərini Qəşqər şəhər içindən çıqağan dinkiyin andın obdan saviyalaydıqan boğaşqa birə yalğan vədi bilən, məsələn, Qəşqəni berib, canıb qetişinlağı icazə et deyəndək ölxiş qoydu mükün? Bunisi bizgə qaranğu. İşqilib, 4-cülərinin Qəşqəyi qarab adlanğalla xəbri gəgəndə Abdunyazla allı qaçan Qəşqədən çıxıb, opal tərəb bilən Tungalla yeni şəhər tərəb bilən yeni sağa gelib çüşkən idi. Ayroplallarının şiddətlik oqı tutuşudun ki, adlıq əskərlə qoğlab aram bəməkdi. İşqilib, biz teribirən bolub, hər kim öz hələkçilikdə qaladığan bir vəziyyət ki çüşüb qaldıq. Yeğsanın sitli tərəbdən yeğ sarbazırıq qırıb atqanda qatlıq şiddətlik hava hücumu qoçırğan idi. Hücumda Nasraxın yütüb getdi. Mağın məsul 15-i İxtay onu məndən sordu. Mən onundan sordum, əmma o mağın işənmək, sən onu qaçır vətdən dəb mini miltıqdan payniki bilə rasa uruğuzdi. Onun qol asıdiki əskərlərinin köp İxtay idi. Bula mahusən qoşulları içidiki brigadir bəyzilığı təvə idi. Bəyzilimu İxtay idi. Mən Nasraxunun həqiqətən mi qaçıb getgəlliki, ya ki, hava hücumudu ölgəllikini bilməkdim.
Шуңа уның качып кеткенлек ихтималлыгын ойласам лохш болатты. Уның бу тәвәккүлчилекдән тәсирләнәтте. Әмма уның өлгән булышын ойласамла көңлүм бузылатты. Махусен кысымлары ичидеги бер кысым Хытай берлекләр яңа шәһәрдә калыш урынышыда булышкан иде. Ула Шаңси сәйге майыл иде. Сәргәрдан булып, дәвамлы качып йөрештен зәриккәнме яки Хытай булганлыгыдымы иш кылып, яңа шәһәр белән яңа сар арлыгыдагы язлар юшырны билеп, Махусендән айрылып калышыпты. Әмма шиддәтлек һава һуҗымы тупәйле яңа җанып кысырылып, битрап кеткән бер кысмы яңа сар коргыныга сегынды. Бәзләре юшырынып турып, совет кошуларга әлҗә әвәтеп, Шаңси сәйге садақат ифадәләп тумыш. Бизләр булсак, яңа сар базарында сепил дәрвазларын тақап, 4-нчеләр белән 2-3 көн тутыштык. Пәйле тутқан руслар 3-нче көне аэроплан әвәтеп, яңа сар базарын бомбалашка башлады. Тунгалларның нургын әскери шәһәр атрафындагы даңларда, кабрстанлыкларда мудафияланып турды. Була танка ва броневик ларның оқ ямгыры астыда калды. Нургын вайранчылык булды. Шу кечесе яңа саны ташлап, якенге карап качты. Тунган кошуллардагы бир бөлүк Кытайның итаатын чыгып, айрылып калышы бир бөсүлүш ягызы болуп калды. Шуның белән итаатсызлыклар, буйрукка буйсунмастан өз бирлигиге өз ийге болуш хаишлери күн сүре эхирлашты. Махусен өзүнүн хас корукчу кысымдары белән аллакачан көкраватка берип болган экен. Кейнедикилер кечи жол жүрүп, әтиси көкраватка жетип келдик. Аңлашладын мәлум болушча, Махусен аз бир бөлүк адамдары белән көзүн жүтүптүмүш. 4-нчеләрнең атлык ва пиада полки белән арамызда кыска-кыска мөдафия урышлары булатты. Бу мо фақат асасый кошынның чекинеше өчен 10-15 минут вакыт кызыныш өчен дә булатты. Әмәлиятта уларны тохтытып велеш яки чекиндүреш һеч үмид кылынмайды. Умумән һава һуҗымы нургын ярлык аһалыны зыянга учратты. Улар өйләрдән качып чыгып, оқчыкчылык куйгырайды. Yoshurunishni bilmaydi. Shunga askarlarga qaraganda puhralarning o'lish nisbati yuqori bo'ldi. Amdi hech odamda bu urushdan umid qolmagan edi. 4-nchilar qo'zg'alanchilarni tamoman to'zitvatmay bo'ldi qildigandek qilmaydi. Bu nuqta har ko'ngilga ayon bo'lganlikdan tungallarning niyati shu darajada buzildiki, oldiga uchirgan puhrani axtirib, yanada bu pulga yorug'dek narsa bo'lsa bo'laydigan, qarshilik qilsa yoki qochib kelsa hech ikkilanmasdan etibitadigan bo'ldi. Ula asaslıq altın kümüş digendek nesilədən işləngənzi bu zünnət boyumlarını qolğu çüşürüş üçün diqqətini mərkəzləşdirgən idi. Yaydığan nesini muş usul bilən həl qılmasa, obçi hərbi təminat yox idi. Mənin 15-im bək müvəhşi idi. Uçurğan ayallarının qulaqlarını, bilək barmaqlarını toluq təkşürətdi. Üzük, biləyzük, nimisi boz eli valatdi. Qarşılıqsız durğallarının nesini eli vilib qoyu etdi. Качып кеткенләрне бердәм коглайды, yetәлмесе ататты. Хәтта бер кайтын бер аялның кулында хили салмагы бар бер алтын үзе көрүп калып, униң эсилган иде, үзек чыкмады. Бундай ахвалла даимлы көрүлдү. Селешти асан селенди. Чыкканмакчы болсаң, бармакның терис төрлү белеп чыкмайды. Яки бәзидә узак заман илгердән такап килеп аткан үзекләрме ашундак чыкмайдыган булып калады. Мана шундак булды. Хытай һеч икеләнмәйле униң бармагын кесеп атты. Техимы дәһшәт бер вакыйга шаһит булдым. Якенде тохтыган чыгымызда 15-12 яшьләрдәге бер кызның билекиде билезү көрүп калып, уни бу якка кел дип чакырды. Кыз дәрхал яраклашты. Хытай тохта дигән сире кыз тезрак кечишкә башлады. Хытай дәрхал тапанчасын чыгырып кызга картып этишкә башлады. Чидап туранбай, мен бу йөгердем. Хытайга етишеп билеп, уни сен шүктүр. Мен саң истегән нәрсәң әкилеп берәй дип эсилган идем. Bu ya ki, təhtürlükü tuttumu, məni ittirib ətdi. Mənə bundaq küçü yetməydi qallıqını bilgəçkə, pişanəmgə tapançını tənləb durub, əskərlərdən birini çakırdı. Əskərgə bir nimiləndəb qakırıqan dinkiyin özü qızını qoğulab getdi. Xtay əskər məni tepib, bəzi də mıltıqının payınıki bilən urub, aldığı selib heydəb məndi. Eçin işliq boğunu, kiçik qız özünün öyüqə qaçqan idi. Bu, xelqol ilkidi babirsinin öyüdək qılatdi. Tamları egiz, öyünün yeni çıraylıq beşayvini bayidi. Қыз дәрвазын тақуапты. Хытайла дәрвазының илінчікегі қартып, бір нәчі пайы оқатқан еді. Дәрвазы ечілді. Қызның ата-анысы қызыны химайы қылыш үшін алдыға чықып еді, уланым ұрып ят қозы бәтті. Қыз бәк мүш жоқ, қорқымсыз екен. О дәрхал тамғы терәлген шоты білән өзіге чықып алды. Бұ үшінің яқшылық білән түгімейді қалдықығы көзім етті. Шоңа қызның ата-анысыға, қызғы дәңла, білезі күн ташлап бәсін дедім.
Қызның ата-анасы шүнчі вақырсыму, қыз пішайванның кірвекеді қарап тұратты. Қытай атмақчы болып, құрал таңлысыла өгізінің нерісіға қачатты. Бір дәмден кейін ені марап келетті. Қыз Қытайланың мәқсидіні башқычы түшініп қағашқы мекен, ата-анасының білезікені ташлаға дегенігі му, оныңға құш түшініксіз тойылды му, яки балалық әқлі білен Қытайла әмді зерікіп кетіп қалыды деп ойлады му, ішқіліп, балы білезікені ташлымыды. 15-й Қытай бір әскерге бір немілен деп өкізге шықаған еді, мен қоқып кеттім. Бірақ қыз ұзуын бір бадырыны елевіліп, бадырының еңі кіче, үші тәріпіні пәске қарытып, шотыдеке Қытайға санчидығандай кәмілі қылып еді, тұйықсыз тұрған Қытай шотыдан ұчып түшті. Мана әмді ішінің чоң ойып кетіші мұқарарләсті. Мен қызның ата-анысыға қызық нәсиет қылышыны, чақырышын тоқтымай деп тұрдым. Қызның ата-анысы тоқтымай вақыр айтты. Мәрі қыз! Мәрі қыз! Қытайла мені ұлағы әқіл өгітватыды деп қалдымы, тұйықсыз пайнек білен ағзым қорып әтті. Әмма ағрықымға қармай, еніліп о тәнтәк қыздын әнсір әйттім. Әнсірген ішім ақыры үзбәді. Қытай бір қол бомбысынан пілікіні татты. Мән женімнің барычы өгізіге қарап бақырдым. Мәрі қайчан, еті білем! Әмма қыз бұның немішчілігіні білмегешке пешайван өгізісінің левіді чәк чейіп тұратты. Қол бомбысы өгізіге ташланды. Гум қылған аваз білен тән пешайван көмірліп түшті. Васа бора, яғач таш арсыда бәдіні титіліп кеткен қызның кішіккені мұтені ба еді. Ата-анысының қиячия қылып, қызғы өзіні етіші ғыла, ұланы неріғі ұлақтырып ташлап, Қытайла қызның жәсидіні тат құшылыды. Вә оның білезікселінған қолыны чықыр веліп, білезікін татып елі веліп, тамады, деп жәсетіні нәпірет білен бірін депіп қойып қайтышты. Ел бойы әр беріміні нөвет білен тепіп ағызы бес сықмайлы тұллап келішті. Бұ тепікілі тұллашлағы ешқандық инкасым ек еді. Мәңімні егілі бағыны ашу бейтінің кичік қызның шоқ тұрғы. Чоғылып кеткен пешайванның қарабысы іші диятқан кичікені жәсет. Ата-анысының қар ямғыр еғіз арысы көз алдымды жанлын адды. Мұшу дәшетлік сәхнігі шахид боғынымны әр ойлысамла, немісқы шокін күч яшап қағынымға өкін әттім. Қызының ата-анысы менің хаққымды неме ойлыдыкіне? Тәп үздірім қыздыратты. Гоя, мен Қытайлағы ел башлап әкегендек. Бұл бағаджайгі мен сәбәпчедек бір тойғудың елішіп қалайлы дәйттім. Бүтін мүші болып өткерләдің кейін, ең хаятқы қаймасылық, жантатлық болыш тойғыларының мәнді болышы мүмкін мейді. Мен өлей деп мү өлелмей ваттаттым. Бізнің юртта өлім яратмаған деген бір чақ-чақ бағу. Құдды шындақ, гоя, өлім мені яратмай ваттатты. Ашу кичікінің арисі де гүлғоншысының оныға мен қайтым өлішіне қанда қалайтты мән. Әмді мен бұл Қытайны өлтіріп әтместін задылы қачмай мен деп өз өземге бәді қылдым. Шындың татып, бүтін есиядым Қытайны өлтірішінен порсыны пайлаштылы болды. Оның ішкі қайшының оттырсы деке, құдды ерімі, терекшіге кіріп кеткен, қой бітігілі оқшайдыған, йоған мені ба қошымысыны түріп, төшкілері асманға қарайдыған бұрылдырыны қанайдек тенімсіз керіп, елі қызғы бұйрық түшірген. Вә оның жәсейдіні тәпкен халыдыны көз алдымды нері қыламай қиналаттым. Жахил едім. Дегенімні деген қымысам, әтта бұл Қытай білен оның юртығы кетішкі мұниетініп қойдым. Оның өй қызметшісі болып болсымы, пұрсетке әгіч сәбір қылышқы сөз бәдім. Мен ғо бұл Қытайын өлтіріп әтмесем, қайтмаймен дедім. Чоқым ке, қетішіні хеч ойлымайттым. Әмма шоқетім қыштен кейін, Қытай му менің юркімдегі өшмәлікні сәзгендек, маңа бәк мұдыққат қылышқы басылды. Кечілері екі Қытайның арсыды етішім керек еді. Әттігенді бір қайтым янчықларым ақтырылып, оқ, тұғ дегендек бір нәсілінің болып қалмасық үшін дыққат қылыдыған болышты. Ақшым етіштен бұрын мұ, шында қылышатты. Сабит әпенде сөздің тоқтышығыла біліндірмей саатке қарап алдым. Апла, бүгін әр қайтым қыдын топ-тоғыр 2 саат артық олтырыптымыз. Апыла-шапыла орнымдың тұрдым. Кечірің әпендім, бүгін тазым ұзақ олтырыптымыз. Әмма сөзліген сіз әмес, мән. Шуңа сіз мені кечірің, деді Сабит қыжалетчілік күлімсіріш білән. Ені қачан келішім әққыды бір немі дейәмейттім. Шынақ болсымы, шарайтым ярбәсіла, ені келімен. Давам қылымыз депла өйге қайттым.